İmperiya əsarətindən xilas olan xalqımız üçün bu gün son 27 ildə qürur hissi ilə qeyd olunan ən gözəl bayramdır. Hörmətli tədbir iştirakçıları, ilk öncə bu toplantıda əyləşən və bütün Şirvanlıları, o cümlədən bütün respublikada yaşayan 10 milyona yaxın əhalini bizim müstəqil dövlətimizin qurulduğu gün və müstəqilliyimizin 27-ci il dönümü münasibəti ilə öz adımdan və müramməndən dəvət olunan hüquq mühafizə orqanı rəhbərləri adından səmimi qəlbdən təbrik edirəm və sizin hamınıza müstəqillik bayramınız mübarək olsun deyirəm. Bizim hər il olduğu kimi müstəqillik günündə müəyyən təltiflər dövlət başçısı möhtərəm İlham Əliyev cənabları tərəfindən demək, Azərbaycan Respublikası Cənab İlham Əliyevin 31 iyul 2018-ci tarixli 371 nömrəli sərəncamı ilə Şirvan Şəhər İcra Hakimiyyəti Başçısının müavini, İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdiri Ağayev Elmirad Soltanəli qızı dövlət qulluğunda fərqlənməyə yolan medali ilə təltif edilmişdir. Cənab İlham Əliyevə, birinci vitse prezidentimiz Mehriban xanım Əliyevaya və şəxsən sizin təqdimatınıza əsasən mən bu medala layiq göründüyümə görə cənab başçı, sizə öz minnətdarlığımı bildirirəm. Mən hiss edirəm ki, bu medal bütün Şirvanın medalıdır. Sizlərin sayəsində bu mənə nəsib olub, Allah hamınızı var eləsin. Cənab başçı, bir daha sizə öz təşəkkürümü bildirirəm. Sağ Çox sağ olun. Respublika Fənn Olimpiyadasının birinci mükafatçısı 2017-2018-ci il tədris ilində əldə etdiyi uğurlara görə orta məktəbi gümüş medalla bitirmiş, Alışov Əzzalını səhnəyə bitirmiş. Buyurun. Sərbəst güləş idman növüzdə Xorvatiyanın Zagreb şəhərində keçirilən yeniyetmələrin dünya birinciliyində 3-cü yerə Nəsirov Əbülfəz layiq görüldü. Bununla yanaşı Türkiyənin Qəbzə şəhərində keçirilən 21-ci Zəfər Kubok yarışında Respublikanın yığma komandasının tərkibində iştirak edərək 1-ci yerə, İranda Yadigar İmam Kubokunda beynəlxalq yarışda 2-ci yerə layiq görüldü. Başçı müəllimi Qurban Ovaraz sərbəst güləş üzrə Azərbaycan Respublikasının əməkdar məşqçisidir.
Yapamadım
Başımda renk ben gün, elinde bir destek.
Əziz Şirvanlılar, indi isə növbəti musiqili qonağımızı Vasif Əzimovu sizin alqışlarınızla səhnəyə dəvət edirik. Təşəkkür edirəm. Tamam, təşəkkür edirəm. Bir alqışlarımız bizə təşəkkür edirəm. Başlayaq. Bugün yine yerim
sağ olun. Bir daha da karşılarımız var olsun. Bu da aynı insanların sonuna gelen bulduğumuzda. Teşekkür ederim. Nöbetim anımız geldi.
mekanlarımızda. Eşk olsun hepimize lütfen. Yalvarır bir
bu arzuya, bu isteğe yalnız bizden amin demek. Sen bir deniz olaydın, ben sahilde dayanım. Tükreye gül olaydın, senin aşığı bulaydın. Sen bir deniz olaydın, ben sahilde dayanım. Tükreye gül olaydın, senin aşığı bulaydın.
Azerbaycan.
eş dostum Azerbaycanlıca. Müstehliğimiz dahi adet olsun. Eş dostum maçımıza teşekkür ederiz. Bu güzel kampiyon. Ben de teşekkür ederim. Sağ olsun Azerbaycanımız, milletimiz sağ olsun, eş olsun. Bir daha Şirvanlara, Şirvan ehline, var olun. Şirvanlı'da 18 Oktyabr Müstəqillik gününə sevilmiş konsertimizi yekunlaşdırırıq. Bir daha sizlərin bayramını təbrik edirəm.